Kadınlar ne istiyor? Kadınlar ne istiyor? Bence insanlar ne istiyor? Yok, ben kadınlar soruşuyorum da. O meşhur bir film vardı, Mel Gibson oynuyor diye. Kadın ancak yani vallahi da kadın Mel Gibson ile orada Lifuçka ile onu ile bunu ile hamısı kişiler için eliyor sende yani vallahi kadın... Yani kadınlar kişi istiyor. Yok, kadınlar ki yanındaki kişi olur. Olsun. Bir sen necədir? Kadın sen kadını hiç başa düşmeyeceksin çünkü sen yaradan değilsin. O yaradandır. Onun bətnində bir dünya var. Bir qadının bətni bir dünyadır. O sənə dünya bəxş edir. Məsələn, razısan ki, qadın və kişi təbiətən iki fərqli planetlərdir. Bəli, bəli, ikisi də fərqlidir və hətta düşüncə tərzi, dünya görüşü, qavrama, hissiyat, hər şey fərqlidir, hər şey fərqlidir. Mən onu soruşuram. Qadın nə istəyir? Qadın, bilirsən necədir? Qadını nə xoşbəxt edir? Qadını nə xoşbəxt edir? Qadın sevilmək istəyir, qadın diqqət istəyir. Qadın Hürrəm kimi olmaq istəyir, baş roldu olmaq istəyir. Başa... Amma kənizlər də olsun, hə? Başqa qadınlar da olsun, amma baş roldu olsun. Yox, orada heç kənizlərin o şeyi yox idi. Yəni, qızın bütün həyatı öz sevgisi uğrunda mübarizə apardı. Yəni, mən ən sevdiyim seriallardan biridir, çünki o qədər gözəl çəkiblər də onu. Yəni, mənim ən böyük arzum Azərbaycanın tarixinə həsr olunmuş belə gözəl bir serialın hansının ki kökündən de sevgi var çekilsin. Yani ben o serialdan ötürü yüreğim gedir ve oradaki o təqdimat ki var ya sevgini necə təqdim edirlər. Yani bugün kadın ne istiyor? Bugün kadın ne istiyor? Hamı valla ben böyle bakıram ki hamı tanımaq istiyor, hamı sevilmək istiyor. Sevgi istiyor, kariyera istiyor, ne istiyor? Her şey bir yerde istiyor. Her şey bir yerde istiyor. Her şeyim olsun. Instagram'a bakır kimde ne görür onu da istiyor. Kadınlar daha çok değişir zamana göre. Yoksa kişiler... burada kadından söhbət gedmir. Ya. Yok, gedir demedim ki iki farklı planetlerin hükmündür. Yok, hal-hazırda kişiler de kadınlar da köle obrazındayız biz hamımız. Bilirsən bizi idarə edirlər dəblə. Yəni bu dəbdir bunu elədiyinə. Qadınlar hamısı bir-birinə oxşuyur yəni. Aha. Qadınları ayırmaq mümkün deyil. O kişilər hamısı artıq bilirsən alfonsluq normal bir hal alıb qadın hesabına yaşayan. Və bu şeylər var ya, yəni əvvəl təktük olardı belə şeylər. Yəni deyir ya mentalitet, mentalitet deyə onun içində o qədər şeylər var ki, qəbul olunmaz. Heç dünyanın bizim... zaya çıxıb demək istəyirsən də, hə? Dünyanın zayı çıxıb, amma ki o mənada zayı çıxıb, yəni ki bilirsən tərbiyəsizlik dəb halını alıb, yəni böyük kişiyə hörmət. Bu yəni tərbiyəsizdir də insan səmimi kimi qəbul edirlər. Ağzına gələni danışır, bu belə də qəbul olunur. Mahnı oxuyur, söyüş söyür, belə də qəbul olunur. Həmişə elə olmayıbdı. Məncə belə olmayıb. Yox, mən görməmişəm. Nə vaxt belə olub? Olub, bəzi insanlar fərqli şeyləri təqdim ediblər Freddie Mercury kimi. Amma Freddie Mercury'nin o boyda sənəti olub ki, bu şeylər gözə çarpmayıb. Biz onu artist kimi qəbul eləmişik. Yəni, başa düşürsən. Və yaxud da ki, Sovet mediası bizə Freddie Mercury'ni artist kimi təqdim edir. Artist kimi təqdim edib. Kulisdən kənar, kulisdəki və yaxud səhnədən kənar davranışını bilmirdik. Bilirdik ki, bu adam geydi, götürək, bu narkomandı, spitti, nədir? Bu o qədər vacib deyil idi ki, bu adamın sənəti o boyda o qədər böyük idi ki də, yəni bu şeylər bizə, yəni onu sevməmək, ay Michael Jackson üçün dedilər pedofildir, nə bilim nədir. Biz onu az sevdik o söhbətdən sonra. Yəni insan sənəti yəni, onun üçün çox şey bağışlandır. Əslində biz bilirsən necədir, yəni sənətdə olan adamlardan hər şeyi gözləmək bu normaldır. Sənətdə olan adam milyoner də ola bilər, sənətdə ola. Yəni biz bunu görə-görə gəlirik də. Tarix boyu belədir də. Fikir verginə Napmer Whitney Houston'dan tutmuş, da ki, nə bilmi. Lüboy da hansına baxsan, elimin Edith Piaf'ın həyatı. Sənət adamı həmişə qəribə olub, hə? Qəribə həyat tərzləri olub, nə bilmi. Hamı sərəsinə bir amma indi cəmiyyət özü də qəribələşir, hə? Yavaş indi hamı eyniləşib. İndi cəmiyyət də qəribə olmağa başlayıb. Cəmiyyətlə artistlərin, yəni sənət adamlarının hal-hazırda yəni fərqi yoxdur. Və sən Bakıda o həyatı hiss edirsən, o həyatı görürsən ətrafında. Əlbəttə hiss edirəm, görürəm. Sən bir dənə bax gör, Instagram fenomenləri ümumiyyətlə kimlərdir, onların heç sənətdə aidiyyatı olmayan insanlar bugün gündəmdədir. Nömrə 10. Çox xoşum gəldi.
bəstələr. Mahnıda nə varsa, nə abu hava varsa, birincisi özü bəstəliyib mahnını. Hə. Çox maraqlı ifaçıdır. Hə. Çox maraqlı ifaçıdır. Özü də çox gözəl qızdır. Doğrudan. Hə, özü də qəşəngdir. İfası da maraqlıdır, xasiyyəti də fərqlidir. Ümumiyyətlə, bu qız fərqlidir və mən Aysel'in bütün mahnılarını bəyənirəm. Və bu mahnısını xüsusən bəyənirəm, çünki ən çox beynimdə, səhər oyanıram, mahnı beynimdədir. Niyə bilmirəm? Bu bir sondur. Bu bir sondur. Bu yaxınlarda ayrılıq yaşamamısan? Ay, bəxtəvər başım, haradaydı mən də o? Harada qovuşmaq yaşadım ki, ayrılıq? Harada qovuşdum ki, bir ortada ayrılıq? Müasir demokratiya anlayışı və azadlıq anlayışı, ümumiyyətlə, qərbdən gələn bir şey, o özü ifratına varıbdır. Yəni, bugünləri 6-8 yaşında uşaqlar cinsiyyətini dəyişir və bunu onlara bu şəraiti yaradan şirkətlər, təşkilatlar var, onlara buna dəstək olan şeylər var. Bu dünyavi proses deyilmi? Yəni, bu nəsə, hansı bir oyunun içində deyilikmi? Məncə, bir şey deyim, indi deyəcəklər konspirologiya. Bilirsən, nəyə gəlib çıxırıq? Bulgakovun şey... Master Margarita da ümumiyyətlə onu təhlil eləyən bütün hamı, bütün insanlar deyir ki, onun o qara qüvvələrin Rusiyaya gəlişini, qara qüvvələrin yəni orada olmasını falan filan, yəni bunu belə qəbul eləyirlər də ki, o onu necə, çox adam deyir ki, Volant güya Stalinin obrazıdır, qara qüvvələr, prototipi də, ay sağ ol. Mənfi nəsə var da, biz onu indi bəlkə dərk etmirik, bəlkə bilmirik nə olduğunu dəqiqliyinə. Sən təxmin edirsən ki, həqiqətən yer kürəsi şeytan tərəfindən yönəldilir, hə? Şeytan adlandırırlar da bunu. İblis tərəfindən. Mən bilmirəm, iblis olsun. Volant tərəfindən yönəldilir. Heç Volant da olmasın, nə bilim, başqa bir şey olsun. Nəsə Səncə də, qara qüvvə var və bu cəmiyyət Cəmiyyətin mənəvi halı ilə məşğuldur, hə? Bəli. Azərbaycanda... Dinlərdə də bunu yazıblar. Düzdür, mən dinə bugünkü gün inanmıram. Yaradana inanıram. Ateist dinə... olmuşsan, yoxsa deyilsən? Belə də dinləri, dini ayrı-ayrılıqda qəbul edir. Mən düşünürəm ki, insanın dini inamı bir olsaydı, onu idarə etmək qeyri-mümkün olardı. O dediyin qara qüvvə ki var, hə? Aha. Onun təsiri Azərbaycanda da var? Ümumiyyətlə, bütün dünyada var. Qara qüvvə bütün hansısa ölkə var. Qoruna bilib qara qüvvənin təsirini sancı? Mən inanmıram. Misal üçün, daha konservativ həyat yaşayan İran ola bilər. Yox, yox. Şimali Koreya qoruna biliblər onlar? Məncə yox. Heç kim qorunmuyor. Məncə heç kim qorunmuyor. Sevgi sözü birdən-birə seks sözünlə. Yəni, dilimizə yeni sözlər daxil oldu, başa düşürsən. Seks sözü biz, 30 ildə həyatımızda yox, vardır. Yox, yəni olsun da, axır əvvəllər sən hansı kitabı açıb oxuyanda seks sözü görmüşdün orada. Bir dənə yadıma sal mənim, bəlkə hansısa bizim oxuduğumuz... 90-ların əvvəlində Emanuel kitabını. Onu demirəm, yox. Mən danışıram klassiklərdən. Hə, onu... Yox, indi yazmıyor. Nə bilim, Mary Dostoyevskidən tutmuş hamısını. Hə, hansı biri seks sözü olmur. Pis sözdür seks. Seks sözü pis söz deyir, onu bizə elə yeridiblər. Bana necə ki, incəsənət, sənət sözü, mədəniyyət, show business sözü ilə əlavə olunub, sanki düşü bir şey kimi, başa düşürsən, yəni belə də cılız bir şey kimi eləyiblər. Bizdə elə qəbul olunub hal-hazırda. Deməli, show business-i əlavə deyirlər. Mədəniyyəti əlavə deyirlər, ayırıblar. Sən fikir verirsən. Tamam, hər şey cılızlaşır, hə, buna gəlirik də. Nə bilim, cəmiyyətin körlənməsində insan bu qara qüvvələrin məqsədi nədir? Qara qüvvələrin məqsədini bilmək üçün o elə insan olur. Mən bir söz deyim. Mən bir söz deyim. Mənə gəlir ki, ümumiyyətlə biz əzəldən apartullaydıq. İnsan, bəni, Adəm cənnətdən qovulmağımızı gözümün qabağına gətir. Sadəcə olaraq biz indi buna qara qüvvə adlı bəhanə də qoymuşuq. Biz elə həmişə belə olmuşuq da. Yox, bizim toşdu, biz bu planetə slučayn qəlib düşmüşük, bu bəlli bir şeydir. Yəni, planeti də məhvab varırıq, o bəllidir. Niyə? Əzəldən bu planet məncə canlılar üçün, heyvanlar üçün yaradılıb. Çünki onlar üçün əlverişlidir. Onlara nə kondisioner lazım deyir, onlara nə heç nə lazım deyil. Düzdür. Yəni, soyuqda soyuq heyvanlar yaşayır, istidə. Bizim dərimiz soyuqdan qoruya bilmir bizi. Biz nə istiyə dözümümüz var, nə soyuqa dözümümüz var, nə xəstəliklə özümüzü müalicə edir. Onlar gedir, bir dənə ot yiyir, nə diş həkiminə gedmir, nə gitmir, heç. Maraqlıdır. Yəni, bu planet onlara uyğunlaşmış bir planetdir. Bizi indi qovublar, harda hansı planetdən bura qovublar, nə tər gəlib düşmüşük, yenə buranı məhvə aparır. İndi nəyə gəlirik? O qara qüvvə demək biz imişik də. Hə, yox, yox, i̇ndi... yox, insan özü deyil o qara qüvvə. Mən o haqda bilsən, harada danışmaq istəyirəm. Sən indi mənə kitablardan sual verəcəksən. Verəcəm, hə. Yəni ki, bu insanın, indi bax, kinolara gələk danışıq, yox.
Bak bu şeyleri orada danışacak. Yok yok, öyle bu da cevap verdi. İblis demek biziydi ha? Yok, bizim ne gördüğümüzdü. Her birimizin içinde her şey var. Bak, stikloya bakmışsan. Split. Bakmışım. Split. Ha, bakmışım. Stiklonu koyuyorum, split. Bir insanın içinde 24 tane... Night Shyamalan. Night Shyamalan şu üreğim gelir. Bak şey, Hinduslar çok böyle geri adi, düşünceli adamlardı. Hoşum gelir onlara. Orada 24 split'te 24 nefer var idi içinde. Ha, ha. Manyakın içinde 24 şahsiyet. O manyak alter değil aslında. O bizim hamımızın içinde var. Ben senin kabağında oturan insan, sende neye oyadacağımsa odur. Ben sende zveri de oyadabilirim ki sen durup beni bakıp öldürme istiyorsun. Herden istiyorsun. Ha, ha, tamam. Başa... tamam öyle. Başa düştün ne diyorum. Aslında biz biraz dayaz yanaşırıq mesele. Biraz derine geçsin. Her şey bize aydın olacak. Demek sen o bayağıdan danıştığın ay planeti körüyorlar, cemiyeti körüyorlar. Bu fuflo söhbətdir Nura. İnsan zaten budur. Ona biraz azadlık vergine. Eliyen onun içinde olan qara qüvvədən gelir. Nömrə 9. Vay, niye söndürdürsen bana bunu? Çünkü ne bu ne de axı da ya. Kaçayır. Yok, ben ne uşağımı koymaram buna kulağı asır, ne de özüm. Axı, mənası ne de yaxşı. Rüçüm tut kaçayır. Sen uşağın logika kulağı asır. Başa düşürsen, başa düşmürsen. Etajı hele hiç ne demek değil. O İngilizce bilir David. O bu sözleri İngilizce dinleyir ha, sen bilesen. Yani niye İngiliz söyende okeydi, bizimkiler söyende olmur? Onu dirsen sen. Ne var burada pis? Sen böyle maraqlı şey danışırsan ki, bizim onlar kimi olmağımıza bir seninle boyda yol getmeliyiz. Ada insanlık da etten ne yok, şimdilik yok, yalnız. Yok, Murat, yok. Ne danışırsan? Yok. Hansı yol lazım? Biz beyinden o değilik. Biz beyinden o değilik. Hamımızın kompleksi var ha. Hamımıza bu təsir edir, kim ne deyər, ne olar, yani danışanda ay burada söyüş söydün, ucu sen böyle baxırlar, Azerbaycanlı olarak hələ beynim o şeydən çıxmayıb ki, mən bunu qəbul edeyim, eləyə bilmirəm. Ayda, belki mənim səhvimdir ki, mən misal üçün sənə bunu dinlədirəm de, yani... Hə, ay sağ ol, yaşıma uyğun deyil, valla belki 20 yıldan qabaq başqa cür cavab verir, 40'ı keçmişəm, mən durum indi böyle mahnılara qulaq atıram. İşlətdiyimiz söyüşlərə görə... Hem onun hem de benim adına özür istedim. Evet, çok sağ ol. Bəs yadında da sənə bir Andy Weir'in Yiğitso göndərdim ki, ben bunu oxu. Her şey sənin. Marslı əsərini yazan adamdı. Bax, həmin Andy Weir elə bil ki, mən o hekayəni oxuyanda Nəsimi gəldi durdu, gözümü qapıdı. Əla hekayəydi. Nəsimi. Andy Weir yumurta, tapın oxuyun. Hə. Her şey sən özünsən. Hı. Sən necə görürsən, sənin yanaşmandır, hər şey güzgü kimidir, hər şey bumerangdır və s. və ilaxır. Hər şey bizim öz içimizdədir. Qara qüvvə də öz içimizdədir, işıq da öz içimizdədir, hər şey öz içimizdədir, insanın öz içindədir. Həkmənəm, həkməndədir. Amma, ay sağ ol, həkməndədir. Amma bizim bilmədiyimiz çox şeylər var. Bizim bilmək istədiyimizi istəməyən insanlar var. Masonlar. Ola bilər, olsun, dın, dın, bilmirəm. Dın, dın, dın. Var, elə masonlar var, yoxdur, bilmirəm. Humanoidlər. Amma Kubrick kimi insan, Şrakoz Akritmi, Glazami, kstati, çox maraqlıdır ki, Bulgakov'da yazanda masonstvanı izuçət edib və deyirlər ki, özü güya masondur, bilmirəm. Bilmirəm, yanda olmamışım. Amma deyirlər. Amma satanizmi masonstvanı izuçət edib və kitabı yazmanın başlayanlar... Kubrick o filmdə də onu təsir. Edir. Kubrick hemen filminde filmini bitirə bilmir. Ölür ve filminin montajını başka adam bitirir. Ona göre film bana çatmıyor. Belki de ona göre ölür. Ben bilmirəm ne mesele. Ve o filmden sonra kstati, ikisi de boşanırlar. Seyle gelmir ki biz çok böyle bütün onların təsirinə düşmüşük. Kinoların təsiri değil. Ağılı insanlar bize deyir. İki tane deli ağılı danışır. Şimdi kino deyir. Bayağı danıştığım Master Margaret əsərdir. Hə. İnsan hayatının yani öz hakkında yazdığı, öz prototipidir. Yox, yani biz əslində. Gördüklerimiz, baktıklarımız bizi çok təsir edilir. Oxuduklarımız mənə çok təsir edilir. Bəli, yani mən düşünürəm ki, yani mənim məktəbdə örgəndiklerimdən əlavə, mənim həyata baxışımı formalaşdıran, mənim ümumiyyətlə, belə deyəndə, bir şəxsiyyət kimi formalaşdıran oxuduğum kitablardır. Nömrə 8. Nakbo
yaxşıyış, aclıq bəris. Bir də mən başa sal, bu oğlanın adı nədir? Oğlanın adı Seybudur, Seybu, Seybu Svak. Yox, o öz adıdır. Mən nə bilim də öz adı nədir, qurbom sənə səhnə adları uşaqlar. Ona görə mən təzə bab bu ifa eləyən rapçiləri qəbul eləyə bilmirəm. Ona görə yox ki, ya, yəni Elşad Xosedən çıxa bilmirəm. Ancaq mənim üçün bir dənə rəbçidə də Elşad Xosevsi yox. Ümumiyyətlə, Elşad Xose yedinkadı bu müzakirə olurdu. Hə, yəni mənim üçün Elşad Xosevdir, bir də dəyirman idi də. Yəni, onların bir dənə ya Qarabağ, ya Ölüm mahnısı mənim üçün hər şeydir də. Yəni, onları bir yerdə qəbul edirdi. Sən daha müasir bilirdin, sən qalmışsan 2000-lərdə. Ay sal, mən orada qalmışam, rəbdə orada qalmışam. Niyə? Özüm böyümüşəm, yəni rəbdən də çıxmışam. Ay. Elə orada da qutarıb gedim də, rəf başa düşdün, də rəfə qulaq asmıram. Bu, sən heç bir təsir eləmədi, heç bir təsir olmadı bu trekində, sən belə deyirdin. Mənə bilsən nə təsir eləyərdi, bax... Yox, bu trekdən danış sonra. Elə bu trekdən danışıram da, aha. Yəni, bax, oğlanın adı da xaricidir, oxuduğu tərz də xaricidir, bizdən heç nə yoxdur ya burada. Yəni, burada bir dənə zurna çatışmır da, onu demək istəyir. Zurna deyil, yox, niyə, bu deyir sənə, kustati... Qurdun elə zurnasını... Dəyirman deyirsən, dəyirman bərk sürəndi, bizdə nə var idi orada? Bərk sürəndi! Yox, niyə? Bax, qurd elə zurna ilə tutuzdurdu da. Hə, sən qurd daha çox xoşuma gəlir. Yox, qurd daha çox xoşuma gəlir deyil. Yəni ki, əyən bu belə götürəndə, yəni nəsə qatıb eləyə bilirsən. Saç, həmişə kişilərimizə deyirlər ki, öz qızlarımız qalıbdı yol keyindivində. Gedib Rusları, nə bilim, Ukraynları almışsınız. Belə bir düşüncə var. Nura, Nura bu sistemi qıran Azərbaycanlılardan biridir. Nura əcnəbi kişilərə getdi. Səncə bu iki düşüncə arasında bir paralel apara bilərikmi? Öz olanlarımız qalıb deyə gedib əcnəbiyə ərə getdi. Bu, misal üçün... Birincisi, mənim qanımda İran qanı var. Yəni, durub bunu belə... Ulu babam, onun dəxli yoxdur söhbətlərdə. Bir dəqiqə, bizim bütün qohumlarımız, mamamın bütün qohumları, dayıları, nə bilim, bibiləri, xalaları, hamısı İranda yaşayır. Amma sənin birinci həyat yoldaşın İranlı deyildi, də yox? İranlı idi. Hə, o da sən, yəni sən onda... Mənim İranlı ilə ailə qurmağım absolutla normalinə, yəni ki, bizim Tehranda da, yəni başqa şəhərlərdə də İranda, yəni qohumlarımız yaşayır. Anladım, Azərbaycanlı kişilərin əcnəbi qız almağı ilə, Azərbaycanlı qızların əcnəbi kişiyə ərə getməyə arasında paralellər var, bu eyni hadisədir. Eyni situasiyada. Mən belə baxmıram. Mən sadəcə çox şey danışa bilmirəm. Mən bu verilişdə, yəni bilmirəm necə öz fikirlərimi yerləşdirim ki, məni olduğum kimi, düşündüyüm kimi qəbul eləyə bilsinlər. Ona görə mən reinkarnasiya inanan insanam. Yəni mən düşünmürəm ki, burada milliyyətin və yaxud nəyinsə bir rolu var. Mən yəni bu qədər dayaz düşüncəli insan deyiləm. Mən onun ruhunu tanıyıram. Yəni bizim ruhumuz əvvəlki həyatdan bir-birini tanıyır. Yəni o qədər dərindir mənim üçün, yəni sevgi, ailə qurmaq. Yox, mən sənə danışmam, amma ümumiyyətlə cəmiyyətdən danışmıram. Mənim üçün, mənim dünyaya baxışım, mən onu sənə deyirəm ki, yəni mənim həyatımda, yəni baş verən bütün bu şeylər, yəni bu mənim əvvəldən planladığım bir şey deyil, bu belə alınıb, başa düşürsən. O, həmən dövrlərdə Bakıya gəlib gedirdi, həmən dövrlərdə yəni, çox İranlılar var idi ki, Azərbaycanda iş görürdülər. İndi adlarını demək istəmirəm, çünki hamısı böyük vəzifədə oturan şəxslərdir. Ailə qurdum, çıxdım, getdim. Əcnəbini almaqla əcnəbiyə getmək arasında fərq var? Fərq yox. Mənim oğlum getdi, rus aldı. Sən oğlun evlənir? Evlənib deyəndə ki, evlənmiş kimi bir şeydir. Yaşayırlar? Hələ bir evdə 5 ildir yaşayırlar. Yadıma gəlir, həndə sənə çıxıb demişdin ki, mən çox pis xətrimə dəyər də, əgər o münasibətləri ciddiləşsə, o qız onun həyatından çıxmasa, amma çıxmadı. Yox, hələ çıxmadı. O qızdır. Elə deməmişdim əslində. Fərq görmüşsən, yəni sadəcə normal bir şeydir, insan insandır, hə? Yəni bilirsən necə, onlar da, onların da bir-birini, bax, bu adam Nijni Novqoroddan gəlib, mənim oğlum Azərbaycandan Londona gəlib və bu insanlar Londonda tanış olublar, hal-hazırda Los Angelesdə yaşayır. Fərqi var? Yox, bu çox, yox, onun fərqi o deyil, yəni ona gətirib çıxartmaq, cılızlaşdırmaqdır. İnsanın taleyi ki var, mən sənə deyirəm, bax, elə bil ki, sən bu həyatda bu insanla sən bu övladının anası atası olmalısan, onu sən qərarlaşdırmaq. O uşaq doğulmalıdır yəni. Hə, başa düşdün. Yəni, bax, sən
yoldaşı var. Bilirəm ki, xarici ölkədə yaşayıb, səhv etmirəm. Düzdür. Ay sağ ol. Yəni sizin də həyat, sizin də ruhunuz bir-birini başqa həyatdan tanıyır. Siz bir-birinizi ürvüləşdirdin də məsələni sən də. Mən ürvüləşdirirəm. Mən elə görürəm. Mən sevgini elə görürəm. Mən seks xatirinə hansısa bir insanla yəni ünsiyyət qura bilmərəm. Yoxdur məndə o şey. Mən sevgi olmalı. Məişətə qayıtsaq, prinsipal tərəfləri var, fərqi var. Azərbaycanlı oğlanla ailə həyatı qurmağın, əcnəbi oğlanla ailə həyatı qurmağın arasında fərqi var? Bilmirəm. Yəni bilmirəm. Yəni, o, elə, dünya elə görmüş insansan, təsəvvürün yoxdur. Ona yan, elə yanaşma. Yox, sənə görə kim? İnsan insandır, onun milliyyəti, milliyyəti qıyıq gözlü və qara dərildi mi söhbəti yoxdur. Yoxdur. Qızı niyə qəbul eləmirsən? O, ümumiyyətlə onun milliyyətinə aidiyyatı yoxdur. Haa, özünün şəxsi keyfiyyətləri. Oğluma olan münasibət. Oğluma qane eləyir, məni qane eləmir, amma mən oğluma hörmət eləyirəm. Bilirəm hər şeydən. Atmacalı sözlər atırsan. O gün gedmişdilər Miami-ya, onları mən yönəltdim ki, gedin filan yerə, gedin filan otelə, gedin filan... Qızdan amma danışmırsın. Yox, danışmır. Amma yenə də, yəni səbəbi mənə məxsus. Amma mən oğluma şəxsiyyət kimi hörmət edirəm ki, o təhminə və zaurdakı zaur deyil. O ananın sözü ilə öz həyatını qərar vermir, o kişidir. O insan da o şəxsiyyətdir. O özü öz həyatının qərarını verib və nə istədiyini bilir. Bəs işləmirsəm, ay bala, 9 ay qarnımda gəzdirmişəm. Yox, mən elə ona başa salıram ki, səni mən belə... Saçımın ucu salama gəlir. Yox, səni mən belə böyütmüşəm ki, sən bugün beləsən və mənim sənə şəxsiyyət kimi hörmətim. Hə, onun azadlığına hörmət edirsən, seçiminə hörmət edirsən. Konyusuna, kişi kimi, özü pulunu qazanır. Uşaq da ondan sonra münasibət dəyişə bilər, gəlinə qarşı. Özü elə yaşayır, Nömrə 7. Deməli, David axı qəşəng oynayır. Afrika stilində bir dənə mahnı oynamışdı. Burada Davidin rəqsi. Sevam mənə. Zəng elərdi ki, bəs Davidi klipə çəkmək istəyirəm. Dedim ki, okey, bəs mahnı göndərim, qulaq alsın. Mahnını göndərdi, mahnı üçün ürəyim getdi. O bu mahnıydı? Bu mahnıydı. Mən Nicat Məlikovun ümumiyyətlə elədiyi bütün işləri bəyənirəm. Hə, mən bilirəm, tez-tez deyirsən onun işlərini. Çox bəyənirəm. Yəni, Sevaya 5? Seva, hə də, mən Sevanın belə deyim də, yəni deyə bilərəm ki, fanatıyam da, onun oxuduğu hər şeyi mən dinləyirəm. Sən Tünzalə haqqında da elə deyirdin, sonra aləm qarşıda. Heç vaxt, heç vaxt. Doğru, heç vaxt. Tünzaləni mən deyə bilərəm ki, mən onun əvvəllər onu qəbul edirdim, xətrini çox istəyirdim. Sənətkar deyim sana, qulağımı şahiddir. Deyərəm, çünki onun elə mahnıları var ki, onun elə bəstələri var ki, mənim ürəyim gedir, elə pərvanəsi nəyə düşün deyə. Hə, vallahi, vallahi. Hə, yəni o başqa. Amma Seva mahnı yazmır, Seva ifaçıdır. Yəni, Tüzalə həm də musiqiçidir, nə barədə. Səncə hansı daha çətindir, mahnı yazmaq, yoxsa sadəcə olaraq ifaçı olmaq? Səncə, amma sən bir kişi kimi. Məncə Seva istəsə mahnı yazar, hamımızdan da yaxşı eləyər onu. Hərdə mən də belə fikirləşirəm. Xarici ölkədən gəlməli bağlamanız var, amma kim gətirsin bilmirsiniz? Əla təklifimiz var. Moverans saytında qeydiyyatdan keçib, elə indi sifarişlərinizi verin. Türkiyə, ABŞ və Birləşmiş Ərəb Əmirliklərinin alış-veriş saytlarından verdiyiniz sifarişlər ən qısa müddətdə Azərbaycana çatdırılır. Moverin xarici ambarlarından Bakıya göndərilən bağlamalar, gömrük yoxlamasının ardından ölkənin 50-dən çox bölgəsində fəaliyyət göstərən Mover Office və məntəqələrinə təhvil verilir. Siz isə özünüzə ən yaxın ünvandan bağlamalarınızı götürür və ya Moverin kuryer xidmətindən istifadə edirsiniz və biz sifarişlərinizi qapınıza qədər gətiririk. Nura oxuya bildiyi üçün müğənni oldu, yoxsa oxumaq istədiyi üçün müğənni oldu? Əslində uşaqlıqdan ən məşğul. Bən əvşə uşaq xoruna gedmişəm, fortepianoya gedmişəm. Sən bizə sənin adın çəkiləndə şovbizdə ən çox müzakirə olunan məsələ budur. Hə, bilirəm. Amma mənim dünya görüşüm kifayət qədərdir. Mən bilirəm ki, mahnının üzərində mətin, sadəcə rekitativ vererək də partlatmaq olur və Kylie Minogue-ların qarşısında stadionlar başlayır. Amma yenə də gəl bu barədə bu mövzuda səmimi danışaq da. Səmimi danışaq da. Azərbaycan muğam ölkəsidir və burada həmişə səsin, o şaqraq ifanın, o çox mərtəbəli zəngülələrin başqa effekti var və başqa respekt var oxuya bilməyə. Və belə bir ölkədə sən personaj olaraq çox mu bullying olunmuşsan? Çox mu vurublar səni zəif səsinə görə misal üçün? Başqa şey tapmayıblar, bunu deyiblər. Heç o
da vecimə deyil. Çünki mən o vecimə deyil, açıqda. Doğrudan vecimə deyil. Heç mi vecimə deyil? Yəni vecimə olsaydı gedərdim, ya nəsə eləyərdim. Mən həmişə, bilsən, belə futara stipendiya yanaşmışam. Həmişə də açıq aşıq erdimmişəm ki, həvəsim var. Yəni bugün bu mahnını yazdırmağa yazdıracağım. Elə mahnılarım var, illərlə qaldı. Nə yazdırmıram, nə çıxartmıram ya da oxumuşam, çıxartmamışam. Yəni çox... müğənni kimi hissedirsən özünü? Yəni özünə müğənni kimi yanaşsan mı? Yoxsa məsəl çünki Nura dedikdə müxtəlif obrazlar insanın gözünə canlanır. Birinci show woman, eynilə adını çəkdiyin Madonna və Kylie Minogue sayığı. Həmçinin belə bir epitet var. Sən oxursan axı sənin treklərin var, sən müğənnisən. Plus sənin bir ictimai mövqeyin var. Sən bir xoşuma gəlməyən ifadə var, Sapçaq haqqında da deyirdilər. Svetskaya Levitsa. Nura özünü müğənni kimi qəbul edir, yoxsa sən daha çox entertainmentin maraqlı personajısan? Mən özümü şəxsiyyət kimi qəbul edirəm. O başqa şeydir. O tamam başqa. Məsləyə gəlirəm. Mən qəbul eləyirəm. Niyə? Məsləkcə sən müğənnisən? Məsləkcə belə deyək də sənətdəyəm. Mən apardığım verilişlər uğurlu olub, nə bilim, təsdiqləyirəm. Mahnılarım qəbul olunub, pul qazandırıb. Hə, bilirəm. Yəni mən özümü olduğum kimi məni qane eləyir. Yəni başqa şey olmaq istəsəydim, olardım Qoç bürcüyəm də. Yəni qabağıma məqsəd qoydumsa gedəcəm. Yəni mənə bu qane eləyir bugünkü. O da niyə? Amma cavab vermirsən. Yəni Nura müğənnidir. Konçta müğənnidir. Yəni Nura müğənnidir. Əlbəttə müğənnidir. Nura istəsə şeir də yazır, mahnı da yazır. Hər işi də eləyir. Şeirlərini də sən bilirsən ki, mən yəni ki şeir yazıram. Bəli, bilirəm. Ay sağ ol. Heç onları çıxartmıram da. Çıxartmırsan da. Heç istəmirəm də. Yəni, mənim beynim o qədər fikir. Mən dursam kitab yazmağa, inanırım sənə ki, aya bir dənə kitab yazaram. Bu, bizə qanla gələn bir şeydir, genetik. Mənim babam ədəbiyyatçısı olub, mamam yazıb, babam yazıb, dayım yazıb. Yaradıcılıqsız yaşaya bilmirsən. Yox, yaradıcılıqsız. Yəni, bizdə ailədə hamı fortepiano da ifa eləyir, oxuyur. Mamam da çox gözəl ifa. Gözümüzü açmışıq, evdə fortepiano olub. Biz fərqli böyümüşük də, yəni musiqiyə də veriblər bizi. Amma bayaq ifadə söylədi, yəni, vecimə deyil. Biraz onu aça bilərəmi? Heyterlərə bu qədər mi rahat könüllə yuxarıdan aşağı baxa bilirsən? Baxa bilirəm. Bunu öyrənmişəm. Əvvəl baxa bilmirdim, insanları başa düşmürdüm. Amma indi insanları olduğu kimi qəbul eləyə bilirəm. Kustati, Master Margarita da İsusun... Yeşua. Pilatına, Yeşua. Yeşua. Mən ona İsus deyəm. Hə də mən də Jesus'dur. İsanın elə bil ki, orada Ponti Pilatına söhbəti var. Orada deyir ki, mənim dediyim Matvey. Aha. Matvey deyir ki, yazır, iki gündür dalımca gəzir, dediklərimi papirosa yazır, amma deyir, mən oxudum, gördüm ki, mən elə söz deməmişəm. Yəni, o elə başa düşür. Yəni, sən nə danışdın, mən nə danışdım, insan bizim olduğumuz kimi başa düşməyəcək, öz səviyyəsində uyğun başa düşəcək. Ona görə mən ha Qurandan don giyinim gəlim, xeyri yoxdur. Xeyri yoxdur. Kim məni elə görmək istəyir, elə görür. Pozğun mənə pozğun kimi görəcək. Yaxşı ana məni yaxşı ana kimi görəcək. Musiqiçi məni musiqiçi kimi qəbul edəcək. Məndə səhv axtaran, paxıllığımı çəkən başqa bir şey axtaracaq, tapacaq. Yəni, başa düşürsən, yəni. Anladım. Nuraya görə Azərbaycan səhnəsində intellektual kimlərdir? Uğur qazanan hər bir kəs. Doğrudan deyilsən, hə? İntellektual bir sənədir. Ağıllı olmaq, oxumuş olmaq, intellektual olmaq, bunlar üçü də fərqli şeylər. İnsan oxumuş ola bilər, əlaçı qutarar, nə bilim, qırmızı diplomları ilə, zəli ilə, amma intellektual olaq, IQ-su o səviyyədə olmaya bilər, yəni. Oxumuş insan, yəni yaddaş beynin, gəl beyni böləy rəflərə də, yaddaş hissəsini doldurmuşsan, hər şey bilirsən, nəydən sual verirsən, cavab verə bilirsən, amma sən yaradıcı deyilsən, sən düşdüyün vəziyyətdən çıxış yolu tapa bilmirsən, sən analiz eləyə bilmirsən, başa düşdün, yəni... Ağıllı deyilsən. Hə, o deyil də, yəni analitik, yəni analiz elədin, nəticə çıxartın. Sən deyilsən ki, uğurlu kim varsa hamısı ağıllıdır. Hamısı ağıllıdır. Amma ağıllı, intellektual başqa-başqa şeylər Mən intellektual soruşam da. İntellektual nə bilir mənim üçün sənsən, intellektual faiq qalibdir. Amma mən qiymət vermək istəmirəm ki, məsələ, başa düşürsən, o səhv bir şeydir.
Sən artıq kiməsə qiymət verməyə başlayanda, mənim üçün bu belədir, bu belədir, bu belədir şey. Okey, onda mən, belə bir oyun oynayaq. Mən sən 10 nəfər ifaçının adını deyəcəm. Sən deyəcəksən ki, intellektualdır və yaxud intellektual deyil. İntellektual sual verirsən, yoxsa ağıllı? Yox, intellektdən danışıram. Okey. Bir-bir başlayırıq. Elə burada İlqar Muradovun şəklini gördüm. Elə birinci, İlqar Muradov. İlqar Muradov çox doğru düzgün. Hər şeyin yerini bilən adam. Blitzdir, intellektualdır. İntellektual olub olmadığını bilə bilmərəm. Gerək mən ona oturam günlərlə söhbət eləyəm, tamam. Görəm bu nə oxuyub, nə indi, nə Aygün bəylər. Sən mənə cəmaatla düşmən eləmək istəyirsən. Axı, niyə? Çünki onun yanaşması... Amma hər kəs intellektli olmaq məcburiyyətində də deyil axı. Hə, musiqidə intellektualdır, musiqini çox gözəl bilir. Ta, onda mən sual çıxaram, onların hamısı musiqidə intellektualdır. Aygün bəylər dəhşətdir. Hə, razıyam. Amma mən isə ümumiyyətlə... Musiqidədir. Bilsə, hər şey относительно, da, понимаешь? Nisbidir. Da, nisbidir. Mən deyə bilmərəm kimdə nədir. Amma Japonların bir sözü var. Nisbi sözünün dilinə gəlməyən müğənniyə intellektual deyə bilərik biz. Bax sən, 10 saatdır nisbi sözünü axtarırsan. Ya, bu da nisbidir. Bu da nisbidir yani. O günkü söhbət. Beynimdəki fikirləri yığıb yığışdıra bilmərəm. Beynimə yerləşdirə bilmirəm. Nömrə 6. Çünkü biz like it, like it, like it. Çünkü biz like it. Kaç diyor? Stilная песня, все. Вот элиллер, стильный, böyle geçen. Ama eşittiler neyler? Özleri yaratmıyorlar, özleri yeniliği elenmiyorlar. Yeniliği değil, onu başa salmak istiyorum. Dedin ahir ki. Ay sağ ol. Bayaqdan onu başa salmak istiyorum. Sen mənim... Çünkü ne güzel görüntüdür. Xanımın ayakkabısını bəy bağlayır. Ayda. Çox güman ki, xanım ana olmağa hazırlaşır ona görə. Hə, düzdür. Ayda. Ayda. Tiklərim biz oldu. Halal olsun, qaqaşam. Bravo, bravo. Ləzzət elədi mənə. Halal ayda. Olsun. Ayda. Görsən necə gözəl şeydir. Belə adamları görəndə bu dünyadan bezmir. Buyun aynı çəsidir. 30-u. 30-u saat 6-nın yarısı Azadlıq küçəsidir də. Azadlıq. Azadlıqda xanımın ayaqqabısını bağlayan qardaş sənə halal olsun. Sənə alqışlayırım ha buradan. Yaxın otur. Mover.az-a daxil ol. Qeydiyyatdan keç, sifariş et bölümünü seç. Alışveriş etdiyin internet saytından almaq istədiyin məhsulun linkini daxil et, bizə göndər. Mover sənin əvəzinə sifariş edər və ya özün sifariş et. Mover Amerika və Türkiyə ofisini ünvan olaraq göstər. Biraz gözlə, bağlaman indi gələr. Gəldi, nə oturmusan? Şəhərin mərkəzində yerləşən anbarımıza gəl, bağlamanı götür. Vaxtın azdır, eybi yox. Tək sən istə. Mümkün ən qısa zamanda əlində sifariş etdiyin məhsul ilə kuryerimiz qapılır. Bu günləri lağlağıya çevirirlər müğənnilərin toysuzluqdan şikayətlənməsini. Və bir çox adamın da yazdığı da budur ki, illərlə getmirsən, illərlə yığmırsan yığdığı xəştəq ilə. Ayıb deyil, sən müğənnisən, sən də şikayətlənirsən işsizlikdən. Bu düşüncəyə münasibətin. Çox, çox ayıb, belə gülünc bir şeydir. Yəni ki, nə deyim mən? Ya, müğənni niyə şikayətlənir? Çox gülünc bir şey. Yəni, bir gün evə pul gəlməsin, amma sənin xərclərin eyni xərclərdir. Sən neyəcəksən? Evi, eşiyi satıb bomj vəziyyətində yaşayacaqsan, yəni səndə bıçaq sümüyə dirənib, sən bu vəziyyətdəsən hal-hazırda. Məndə biraz... Səncə müğənnilər Azərbaycanda bu vəziyyətdədirlər ki, onlar artıq evin eşini satıb bomj olasıdır ki, başqada şikayətlənməyə. Mən tanıdığım müğənnilər, bəli, ev eşini satıblar. Azərbaycanda evini satan müğənnilər pandemiya səbəbiylə. Var. Kredit ödəyə bilmədi, satdı. Getdi biraz ucuzunu aldı. İndi də maşını satır ki, evini montələsin. Oğlandı, qızdı. Qadındı. Niyə aqressiya yaradır müğənnilər? Onların fikirləri, hətta xalqın xeyrinə danışanda belə şəhərlərdə... Yox, müğənnilər aqressiyanı yaradan başqa şeylərdir. Nədir? Prosto duxları çatmır onlara söz deməyə, müğənnilər bəhanə edirlər. Başa düşdüm. Yəni, asan deyilə biləcək şey budur. O, zatən ölkədə bir şey baş verən kimi hansısa bir məşhuru qoyurlar ortalığa, başlayırlar söyləməyə. Onsuz da belədir. Yəni, bu bir senari ilə gedir? Kanişna senari ilə gedir, nə ilə gedir? Yox, elə belə gedir öz-özünə. Öz-özünə şey olur. Sən görmürsən ki, bütün saytlar, bütün... Mən nədən yazmışam statusu? Kəsiblər, kəsiblər, yazıblar ki, Nuran oğlu, Korona oldu. Allah haqqı, bugün mən oxudum, başım havalandı. Maşına oturanda əsəbi-əsəbi oturdum maşına əslində. Çünki status yazıb düşmüşəm aşağı. Ki, bu nə bir avırçılıqdır, böyle, niyə belə eləmişsiniz? O boyda söz yazmışam, sözün məğzi qalıb bir qırağa götürüb bu başlığı verib. Nə, virusu reklam edirsiniz, nə edirsiniz söz? Mən deyirəm ki, mənim oğlum mənə zəng elədi ki,
Mama bes bizde, kimizde de, kızda da, mende de korona tamam. İnfarkt geçirdim, elə bildim ki, indi gedib analiz verib, indi aha deyiblər, dedim, indi simptom başlayar. Başladım buna deməyə ki, imbir al, nə bilim, neynə, hə, bu kimi şeyləri başladım ona. Şey, indi göstərərəm yazışmamızı sənə. Hə, ki, bəs belə elə günə. Statusunu haqqında idi, başa düşməyəm. İndi baxdım ki, səhər, oğlum gedib mağazinə. Deyirəm ki, ay Xosrov, bəs siz də orada bəyəm, şey, karantin dörsünüz, ev 30'da üstü karantinə salmayıblar. Deyir ki, yox ama mən deyir, 10 gün bundan qabağı vermişəm korona şey, analiz. 10 gün ərzində bizdə heç bir simptom olmayıb. Nə burna axmayıb, nə asqırmayıb, heç nə də adam adi həyatını yaşayır. Stop, sənin statusun məğzi bundan ibarətdir ki, xarici ölkədə insanlar əyaq üstə bu virusu keçirirlər və bundan da ölkədə həyat dayanmır. Dayanmayıb da, mən də dedim ki, Amerikada münasibətə baxın. Deməli, bunları nə karantinə 30 durmadılar. Deyiblər, əyəm simptom yoxdursa, siz heç kimi zarar istəyə bilməzsiniz. Amma bizdə? Bizdə fərqlidir. Cərimə-cərimənin dalınca. Cərimə-cərimənin dalınca, nə bilim, qorxu içində. Mən bu dəqiqə burada stresdə qorxu içindəyim ki, mən bir dənə səhv addım atacağım, mən tutub cərimə eləmək bir yanaya, mənim şəklimi çəkib qoyacaqlar. Niyə, ay kişi? Bəs mənim konstitusiya hüququm necə oldu? Bəs inzibati xətalar hüququm necə oldu? Haradadır mənim bu hüquqlarım? Niyə görə axı siz məni cərimələyib terrorist kimi təqdim edirsiniz? Niyə? Qaydanı pozursan da. Yox, qaydanı pozmaq cinayət törətmək deyil. Qaydanı bəyəm... İctimailəşdirirlər ki, yox, yox. Görk olsun. Yox, yox, olmalı deyil. Mən bunu qəbul edə bilmirəm, beynimə batmır. Biz axı öz dövlətimizdəyik, başa düşürsün, bunun bir sivil yolu olmalı. Nömrə 5 Mənə sənsiz yoxdur bu dünyada yer. Buyurun, eşitmişsiniz baxın. Bu yenilikdir, bu yenilikdir. İkisinin də birinci İlqarənin səsi elə bil su kimi axır. Bir dənə söz deyim. İlqarə nə yaxşı oxuyurmuş. Hə, İlqarə qəşəng oxuyur. Sən mən onu çoxdan bilirəm. Elnuru bir qaya kimi təsvir elədim. Bir qaya kimi dənizin ortasında. Aha, İlqarəni. İlqarə də elə bir sudur. Yəni səs mənə nə təsir var. Ya su qayaya çırpılardı mahnıda. Hə, elə bil ki, su qayaya çırpılardı. O yaxşıydı, pisiydi. Nə bilim, mənim xoşuma gəlir. Əgər bu təsviri verirsə mənim xoşuma gəlir. Bunun səsi axır, o birisinin də naporu var. Demirlər ki, Elnur bağırır bu mahnıda. Belə rəy eşitməmişsən. O, əslində Elnuruq bir şey deyil. Mən bilmirəm mahnını kim svidiniyə edib, düzgün eləməyib. Aha. Mix mastering yerində deyil. Ona görə hamı elə gəlir ki, Elnur bağırır. Seçkilərlə bağlı statusun var idi sənin. Nəsə gördün, nəsə irad bildirdin, tənqid etdin. Və daha sonra seçilmiş deputatlardan birinə dəstək oldun. Aha. Və bu zaman linç kamazı Nuran ətrafında çevrildi. Hər bir zaman hakimiyyətə gələ biləcək hər bir qadın kim olursa olsun hakimiyyətdə əyəm bir qadın varsa mən onu dəstəkləməyə hazıram hər zaman. Misal üçün bir qadının videosu çıxmışdı, deputat olmaq üçün kimdənsə pul tələb edirdi. Ona da dəstək olacaqsan? Olacam. Çünki qadının hakimiyyətə gəlməsi, qadının kişisiz bu dünyada uğur qazanması çox çətindir. Nura, bu nə qədər böyük bir ziddiyyətli fikirdir. Ziddiyyətli fikirdir. Ədalət haqqında, əxlaq haqqında dediyin sözlər. Ay, sağ ol. Ədalət haqq o zaman olardı ki, kişilərlə qadınların, qadınlar kişilər üçün oyuncaq olmazdı. Qadınların işi kişiləri qane etmək olmazdı. Dünyanı təkcə kişilər idarə etməzdi. Sənin dəstəklədiyin deputatla bağlı. Mənim qətiyyən heç bir araşdırmam yoxdur. Mən o xanımı tanımıram. Sadəcə fikirlə söyləyə bilmirəm. Yo, yo, yo. Mən istəyirəm ki, burada bu məqamı okay bir aparıcı olaraq özüm mən üçün deyiləm, və tamaşaçılara cızmaq istəyirəm. Mən o xanımın seçilməsi ilə bağlı heç bir araşdırma aparmamışam. Heç bir iradlarım yoxdur. Situasiyaya bax. Nura ümumi bir rəy verir və ümumi rəyin digər nəticəsini dəstəkləyir. Mən onu soruşuram ki, Nura burada seçkilərlə bağlı heç bir rəy verməmişdim. Necə verməmişdin? Verməmişdim. Ancaq videolar paylaşmışdım. Harada ki...
kifayet edir de. Ha. Sen bir de niye linç yedin de o mevzuda da? Sen bir başa düştün de. Bəxtiyara göre yedim ben. Ha de ha. Ki ziddiyet var da burada. Bəxtiyar... Olmur da böyle yani yarımçı hamilelik olmur. Ya sen buna ümumiyyətlə tənqidi yanaşmayacaksan. Diyeceksen ki her şey mükemmel. Ben emin değilim. Ne de? Ben emin değilim orada gördüklerime. Yani o videolarda. O videonu ele çekildi. Ama niye paylaşmıştın o zaman? Yok ne, yok yok ben fikir bildirmemişim. Ben ama paylaşmışsan. Paylaşmışam ama fikir bildirmemişim. Ki sahtekarlık faktı kimi paylaşmışsan? Yok ümumiyyətlə paylaşmışam ve sonra da fikirləşmişəm ki bu kiməsə sərf eləyib bunun bu yerini belə çekip. Çünkü bir neçə məntəqələr olub. Bu quraşdırmadım. Bunu belə yazmadım. Bu öz adamları yazmadım. Çünkü ben emin değilim. Emin olmadığım bir şey yazmadım. O zaman haqq kazandırırsan sən linç edənlərə bu mövzuda. Məni linç edənlərə, ümumiyyətlə məni söyənlərə, mənim haqqımda yaxşı pis danışanlara mən həmişə haqq kazandırıram. Öz işi özü bilər. Belə görmək istəyir, belə görür. Sən nə görə düşünürsən ki, qadın siyasətçi, qadın deputat, qadın rəhbər üstündür? Niyə belə fikirləşirsən? Mən fikirləşməm üstündür. Tamam, üstün cəhətləri nə ola bilər? Oh, 3000 ildir kişilər dünyanı idarə edir. Pis deyə? Biz kölə kimiyik. Qadınlar köləlik əziyyətini çəkir və siz onu başa düşün. Sən bilirsən ki, mən nə qədər restorandan işdən çıxmışam. O təkliflərə görə. İntim xarakteri təkliflərə. Ay, sağ ol. Hansı kanallardan mən gedmişəm, aylarla, illərlə orada zakretdə olmuşam. Kimi qəbul eləyib, kimi eləməyib uğur qazanmaq üçün. Qəbul eləməyənləri də görmüşük, linç eləyiblər elə mağazin verilişlərində. Sıxışdırıblar, efirini alıblar əlindən. Efir alınıb əlimizdən, nə bilim. Qabağa çəkilməyiblər. Vurulmuşuq tədbirlərdən, nə bilim, kimsə kiminsə Lyubovnicasıdır, kimsə konsert təşkilatçısıdır, hansısa, nə bilim, icra hakimiyyətinin konsertlərini təşkil eləyir. Öz sevgilisi aparıcıdır, gələn müğənniləri özləri təyin eləyiblər. Yəni, belə yaşayırıq da, mən belə yaşamaq istəmirəm, mən istəmirəm belə olmaq. Mən istəyirəm qadınlar olsun, biraz başqa cür olsun. Axır bəsdirində. Nə qədər biz kişilərdən asılı vəziyyətdə. Bizim uğurumuz kişilərin əlindədir. Niyə? Hələ də belədir. Hələ də belədir. Bu lap o MeToo kampaniyasından, MeToo kampaniyasından bağlı bir film çəkmişlər, Skandal. Gözümün qabağına həmin o film gəldi. Ah, Skandala mən baxan kimi dedim ki, eyni bizim həyatımız bu dəqiqə. Dünyada... Yəni qadınlar ki, istismar olunur. Bəli, olunur. Da Azərbaycanda da bu belədir. Bəli, biz də dünyanın bir parçası. Məsələn, Azərbaycanda, Azərbaycanda qadın siyasətçilər, qadın deputatlar çoxaldıqca bu hallar azala bilər. Bəli, bu hallar azala bilər. Qadınlar hakimiyyətə gəlsə. Niyə biz bu əziyyəti çəkməliyik? Bəs türündə xahiş edirəm. Elə bil ki, qadın olmaq sanki... Qoyun, biz sizi istismar eləyək də. Qoyun, mən də, ki, mən də oturum kabinetdə, hansısa kişi gəlsin ora işə düzəlməyə. Mən də deyim ki, aşağıdan belə yuxarı baxasa. Baxım, hə. Maykabı qaldır. Bir də maykabı qaldır. Görüm kubiklərin necə. Ay, sağ ol. Qani eləyir ya, yox. Və sən o kişilərdən fərqin nə oldu? Belə olmaq istəyirsən? Yox, ev bir şey deyiləm. Əslində Nura təsvir elədir, başqa reallığıydı, düzdür. Vallah da, bir də nə təsvir elə, xoşum gələ. Bəs biz bununla yaşayırıq, necə yaşayırıq? Bilirsən nə qədər yerlərdən vurulmuşam. Deməli, restoranda işə düzəlmişəm. Ay kişi, 100 manat, 100 manat yarım saatına pul alırdıq da o vaxtı. Şeydə, show proqramlarda. Bir də görürəm ki, şey, administratoru da, yəni restoranı, yiyəsi başqa adamdır. İndi bizim bildiyimiz yiyəsi. Yığıb ki, şeydir. Hələ bizim bilmədiyimiz yerlər də var, düzdür. Ay, bizim bilmədiyim. Adı olan başqa adamdır. Orta ilə, mən ortada olandan danışıram. Aydın, administrator nə deyir? Deyir ki, şeydir, bəs baha gedək də mən. Administrator deyir? Nə danışır? Akasda bu müğənilərin çoxu ilə bunların belə minə. Heç nə dedi mən? Dir. Natri bukvu, elə söyüşlə. Orada uca başqa cür mümkün deyil idi. Söyüşlə. İf, so, bu restoran bağlandı. Başqa bir restoranda işləyirdim. Baxa, bəlkə konsert proqramı var. Yəsinin oğlu. Ay kişi, o boyda obyektin yəsinin oğlu. Cavan da oğlandı. Güya mənim patxo da eləyir, zəng eləyib. Özü, bunlarda nə xasiyyətdə hamısı bağa dəvət eləyir. Bağa, gedir. Evdə alınmır da. Heç nə, adboy verdim, blok elədim, zəng vurdum. Qıza ki, bəs, mən sabahdan sizlə işləmirəm. Yəni, mən çıxardım, gözüm çıxardım. Və sən bu təkliflərlə yaşayırsan, bu təkliflərlə üç uşaq böyüdürsən. Çox əziyyət çəkirəm əslində. Təxmin edirsən ki, bu yalnız show-biznes sahəsində deyil? Yox,
değil. En pisi de odur ki tek show business'te değil. Çünkü show business'te hər azdır. Bizden hələ çekinirlər müğənnilərdən, məşhurlardan. Ki çıxıb danışarıq, atallandırarıq falan filan hələ çekinirlər. Həkimləri də, müəllimləri də bəzilərini irəli çəkmək üçün heç vaxt elə şey eləmərəm də, kimin saatini hallandırmaram, heç vaxt da, yəni bu kimi şeyləri də qəbul eləmirəm. Yəni söhbət olub ikimizin arasında cavabını vermişsən, qutardı getdi. Ay at hallandır soram şey kimi. Yox, amma yəni fakt var ki, qadına istismar var. Hollywoodda neçə ildən sonra çıxdılar ki, bəs o kişinin Stein familiyası neydi? Harvey Van Stein. Ay sağ ol. Ki bəs belə olub. A, bütün dünya yaranandan belə deyir. Bəyəm bugün belə. Həmişə belə olub. Yol verin. Biz qadınlar gələydə. Biz idarə edək. Yol verin. Biz bezdiyə axı. Belə yaşam. Bilmirsən uşaq böyüdəsən. Bilmirsən pul xərcləyəsən. Bilmirsən gözəl görünəsən. Mənim seks həyatım yoxdur. Mənim götürək ki, normal mənə yaxın gələn insana etibarım yoxdur. Bilmirəm bu məndən qalıçqa qoymaq üçün Nuranı da şeylədimdi, yoxsa doğrudan məni sevir, yoxsa doğrudan məni istəyir və yaxud bu mənə yaxın gəlib bir dəfə şey eləyib qaçıb getməyəcək. Ona görə mənim həyatımda heç kim yoxdur. Ona görə heç kimi yaxına, etibarım yoxdur çünki heç kimə. Mən bu yaşdan niyə tək qalmalıyam, mən bu yaşdan niyə oturub fikirləşməliyəm, mən başqa yerdən pul qazanım, onu eləyim, bunu eləyim, hansı qapıya da gedəcəksən, sənə belə təkliflərlə yanaşacaq. Azərbaycanda qadınların seksual istismarına qarşı nə etmək lazımdır? Çıxış yol nədir? Qadınlar istismar olunmasın. Qadınlar hansı bir yeni işə gedəndə düşünməsin ki, qadınların orada müdür mənə istifadə eləmək istəyir. Qadınların. Televiziyanı qadın idarə eləməlidir. Nə bilim, şirkətləri qadın idarə etməlidir. Şirkətləri qadınlar idarə etməlidir. Polis sistemində qadınlar olmalıdır. Yəni rəhbər qadınların çoxluğuna ehtiyac var Azərbaycan cəmiyyətində. Bəli, bütün dünyada. Bütün dünyada. Yəni Azərbaycandan danışıq. Və sən hesab edirsən ki, Azərbaycanda rəhbər qadınlar azdır. Bəli. Bu faktdır. Nömrə 4. Deyin ki, vecimə deyil, deyin ki, vecimə deyil fame. Deyin ki, vecimə deyil, deyin ki, vecimə deyil fame. İndi bir söz deyim də. Vecimə deyil, niyə mahnı oxuyursan? Yox, elə oğlum istehza edir də. Deyin ki, vecimə deyil fame. Deyin ki, vecimə deyil. Yəni, yalandı axı. Deyir ki, yalancının güya fame vecimə deyil. Hə, başa düşdüm. Bu mənası da var söhbətin. Başa düşdüm. Bəlkə də elə onun sən dediyin mənada bilmirəm. Əl gərəz. Valla var ya, o deyir, sən gedəndən sonra vecimə o döyür. Heç səni unuttum. Unuttun, unuttun da. Niyə ona mahnı oxuyursun? Hə, vecimə deyilsən. Vecimə yəni bu da vecimə deyil. Yəni ki, ney nədün, nədün. Deməyim odur ki, bu refçilər əvvəl söz deyəndə onun bir mənası olurdu da. Yəni meyxənşiklərdə. Və meyxana sevirəm mən, например. Mən Pərviz Bülbülənin meyxanasına qulaq asırdım. O oxumağa başlayandan mən ona qulaq asa bilmirəm. Şeyin klipi var ya, bu Murda Murda. Hə. Ey baba. Sallasana. Baby şari zıpla benle dalgalara. Xoşum gəlir mahnı. Kıstaki türkləri o oxuyan rapçilərinə aya da qulaq asıram. O ey babaya da qulaq asıram. Hədə xaricilərin ki daha maraqlı gəlir maraqlı də. Maraqlı gəlmir. Götürüb türklərin o şeyini göstərir orada. Başa düşürsən. Koloritini. Hə. Ne, necə o göbək zad atırlar, verib bağlayıb oynayırlar, nə bilim, nə küçədə. Bizdə, çox... Bizim uşaqlarda o yoxdur yəni, millilik yoxdur. Bizimkilər xarici. Elə bil ki, xarici. Hamısını xarici. Axı, sən xarici deyirsən, Azərbaycanlısan da. Sən brilliantlarda Audrey Hepburn və Marilyn Monroe-yu oxşayanda orada Azərbaycan var idi. Mən dünya ulduzlarının elə bil ki... Onlar da neydi də? Yo, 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 yo. Biz onu obraz yaratmışıq klipdə. Hə. Yəni ki, gəlirsən, bütün deyək teatrda aktrisaların arzusudur Kleopatranı oynamaq götürək ki. Elə də mənim eyni şey deyil. Elə də mənim ki, yox. Sən əyəm öz yolunu seçməlisən də. Yəni, mən durub oxusam hansısa bir müğənni kimi eynisi ilə, onun tembrinə səsimi oxşatsam, nə bilim, saçlarımı, nə bilim, neyimi kiməsə oxşatsam, o biraz gülməli görünür. Yəni, Nura deməkdir ki, bugün Azərbaycanda repçilər Azərbaycan repçiləri kimi görünmür. Yox, Azərbaycan repçiləri, yəni xarici görünür. Bax, bu pisti yoxsa yaxşıdır? Ruslarda var ya Morgenstern. Morgenstern i LJ. LJ. Ay sağ ol. Onlar indi özünə obraz yaradıblar. Pisti? Yox, mən onun yaşına görə fikirləşirəm ki, 21 yaşında bu boyda pul qazanasan, belə reklama işləyəsən və oxuduğun da hamısı oğurluq mahnı zibil, amma onu yedizdirə biləsən, bu özü ayrı bir talantdır yəni, bu ayrı bir istedaddır.
Nura, bir çox mövzuda açıq səmimi danışdın və bu mövzuda sənin açıq səmimi cavabını gözləyirəm. Allah eləməsin deməyim nə qədər doğrudur, doğru ifadədir. Çünki kimlərinsə xətrinə dəyə bilərəm bu yanaşmamdan, amma hər halda sual belədir. Günlərin bir günü oğlun yaxınlaşır və deyir ki, ana, mən geyəm. Nuranın reaksiyası. Heç bir reaksiya. Heç bir, yəni, deməli, haradasa mən səhv eləmişəm. Nə isə görməmişəm, nə isə bilməmişəm, nə isə kontrol. Sən hesab edirsən ki, gey olmaq valideynin səhvidir? Mən düşünürəm ki, onu düzgün yönəltmək olardı, əgər belə bir şey, hadisə baş versə. Çünki gey olmaq asan deyil, həyatı çox çətindir, yəni bu insanlara yaşam. Onların haqqında çox oxumuşam, çox filmlərə baxmışam və onların həyatı o qədər acınacaqlı olur da, istəyir. Xüsusən də Azərbaycanda. Yox, niyə? Ən uğur qazanmışım. Tom Ford'un bir filmi var, baxmışsan, acınacısı. Yox. Oy, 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 necə filmdir? Bir dən baxarsan, Tom Ford çəkib. Genialni film tipi panoramitsa genial. Bir gün həyatındandır. Yəni tamam, belə bir şey baş versən özünü qınayacaqdın. Mən özümü qınayacaqdım. Çünki düşünürəm ki, yenə deyirəm, necə ki qadın olmaq çətindir. Qadın olmaq çətindir. Gey olmaq da çətindir. Geylərə də çətindir yaşamaq. Çox çətindir. İstəyir bu Versace-si olsun, istəyir Macquina olsun. Sən uşağıva münasibətin dəyişəcəkmi? Yox, конечно. Yox, dəyişməyəcək. Amma ki, gələcək həyatına görə çox narahat olacam. Ya bu sənin sadəcə olaraq qayğımı artıra bilər, da? Qayğımı artıra bilər. Yox, həyəcanımı qayğımı. Amma sevgin azalmaz. Yox, yox. Nömrə 3. Yəni, Ağ Təyyarədən sonra mən tutan hələ mahnı yoxdur. Mirin yəni, Miri Yusifi mən görəndə Ağ Təyyarə yadıma düşür. Yəni, o düşür. O kim yazmışdı? Bomba mahnı idi. Çox əla mahnıdır. Niyə o stildə özü o yazıb deyəsən? Elə özü yazıbsa, gərək özü də yazıydı. Ondan sonra başqa adamlardan mahnı. Yox, indi bir dənə sən də bütün mahnıları və brilliantları oxşada bilmərsən də. Artist hər temdə, hər ritmdə oxuyar. Niyə, lirikada səndən öyrəndim. Belə mahnıda da brilliantlar, hər, yəni ki... Yox, da indi o bir dəfə olur da. İfaçının bir dənə Karon mahnısı olur da, hər əslində bir dənə. İşləməsin, yazıq elə mahnına yazmırlar. İşləsin, amma məncə 5 dənə mahnı çıxartmaqdansa artıq Miri Yusif xalq artistidir. İşləməsin, işləməsin, bir dənə Axtayarə kimi mahnı çıxartsın. Nömrə 2. Məcburən deyilir, belə ey yav, məcula xeyrin. Sənə game over, bəs buna neynin? Yenə qeyb o, məcunlə leyli, mənə leylo. Buna qulaq astım, maraqlı gəldi mənə də, amma yenə də, yəni mən... Unut o söhbəti, unut, unut hər şeyi, beni də unut, unut o söhbətləri. İndi mən refə qulaq astmıram da, mən özüm-özümə aladım ki, yaxşıdır deyim. Əlasız, uşaqlar, hamımız əlasız. Bəlkə hamısı da mənim uşaqlarımla yaşıddılar, bilmirəm. Böyük oğlumun 25 yaşı var, yəqin. Hə, aşağı-yuxarı yaşıddılar. Hə, yaşıddılar. Yəni, vallax, yəni, mən sizi başa düşmürəm də, buna görə mənə nifrət eləməyə dəyməz. Yox, halbuki doğrudan da, yox, kəramət bir-iki dənə söz demişdi, hamısı ona qarşı cəmləşdilər. Olmaz axı belə, insan kritikan qəbul edir, bizi hər gün söylürlər, biz necə həzm eləyirik onu? Zatən istedadlı olmasaydınız, bu qədər insan sözü gəlib müzakirə eləməzdi, bayaq başladığımız söhbətə qayıdırıq. Yəni, bu diqqəti öz bizi çəkməyi bacarmışsınız, amma... Yəni ki, belə yenilik dövrdə, nəsə bir biləsən ki, ayda Azərbaycanda öz belə repin bir dənə şeyi al. Necə ki, onu Hüseyin Dəriyə eləmişdi. Azərbaycan sayağı repin. Sən yəni o qığılcımı görmürsən, yox? Hələ ki, yoxdur. Yəni, amma mən sən bir dənə söz deyim, bu fikirdə düşündə. Mən heç vaxt Hüseyin Dəriyə dinləməmişəm, amma mən bu uşaqları dinləyirəm. Ona nə deyirsən? Sözün düzü, mən Elşad Xosunin dinləmişəm, Hüseyin Dəryanı dinləməmişəm, amma onu heç vaxt şey eləyə bilmərəm. Yox da sən bu müqayisədə Hüseyin Dəryanı böyüdürsən, haqlısan, sözünü də şübhəyə salmıram. O vaxt üçün Hüseyin Dəryan yeniliyi gətirmişdi. Anlıram, mən onu dinləməmişəm, mən onu dinləmirəm, amma mən bunları dinləyirəm, bu nə deməkdir? O vaxtı bizdə səhnədə artıq dəyərman var idi, 4 dənə simpatikini oğlan. Nağılbaz var idi. Nağılbaz hamısından əvvəl var idi. Demək, uğur! Uğur, hansısa bir janrın dinləyiciləri deyil, yeni dinləyiciləri qazanmaqdır. Yenidir, bəli, bəli, ay sağ ol.
Nura'dan 5 kino. Yok, 5 kino azdı. Rejisörlerle diyeyim de. Ha, sen de benim cevap versin. Ben de rejisörün 2 tane filmin diyeceğim. Quick quick. Okey, Aronofsky, Mama. Aronofsky. Requiem for a Mistress. Connery de geçeyindi orada. Ha. İkinci gelir şey, David Fincher. Aha. Значит, yetti. Edward Norton için ölürem bilirsen Bayesovski Club. Yetti ve Fight Club. Aha, sonra gelir yavaş yavaş. Tom Lars Van Trier. Танцующий в темноте Догвиль. Bilmirəm hansı gücdür, ama Догвиль üçün ölürəm. O Догвиль dəhşətdir. Scorsese. Özü xoşuma çox gəlir. Şey, ama Отступники mənim xoşuma gələn film, düşündürən film. Razıyam. Düşündürür. Yani heç vaxt bilmirsən. Çox həyatdandır, hə. Hə. Giuseppe Tornatore. Malena diyeceksin. Malena. 1900. O filmi. Bir tane film var. Ayda. 90'lı illerin sonunda çıkıp Doberman. Doberman'ı her adam görmüyüb. Mən bildim hansı kinodu. Hə? Çox yaxşı film. Kriminal mövzudur. Daha sonra hansı filmlər deyəcəksən? Çox maraqlı. Sən 5 kriminal çtivo. Tarantino demədin. Hə, Tarantino kriminal çtivo. Was a teenage wedding and the old folks wished them well. Nur Asuri'ye görə əsas 5 kitab. Əsas 5 kitab yoxdur. Mənim üçün ən əsas bir insan var, hansı ki mənim yuxularıma da girir, Bulgakovdur. Və onun Master Margaritası. İndiyə kimi, yəni ki, mən sual aldım. İki dəfə oxumuşam. Birinci dəfə oxumuşam, mənə bəs elədi. Yox, iki dəfə oxumuşam, ən sevdiyim kitabdır. Bulgakov. Hər bir cümləsi şedevrdir da, yəni mənim üçün fəlsəfədir. Və pis təsir eləyən məndə həyatın ən pis tərəflərini göstərən bəzi şeylər. Xalit Hüseyni və vay vay, Biguşi Zavetram. Çox pis olmuş. Oğul anası olaraq Çərpələn götürən filmi var. Mənə ən təsir edən uşaq vaxtı Mapasanı oxumuşam, novellalarını. Orada Ajreliya var idi, novella. O mənə təsir edib. Uşaq beynim üçün mənim например, ağır idi da. Başı, ümumiyyətlə Mapasanın yazdığı şeylər mənə təsir edib. Bir Sidney Sheldon'un kitabları mənə maraqlıdır. Elə bil ki, hər bir kitabı oxuyanda kinoya baxırsan. Adam elə yazır ki, elə maraqlı yazır ki. Aha, heç oxumamışam Sidney Bütün Sheldon'u. Kitabları. Niyəsə mənə elə gəlir ki, çox qadın müəllifidir. Yox, yəni, qadınlar üçün yazır sanki. Qadınlar üçün də yazır. Mənə elə gəlir. Psixologiyadan çox sağ ol. Çox mənə kömək eləyən bir kitab var. Erik Berne'nin Люди, которые играют в игры, в игры, в которые играют люди. İki dənə kitab birindədir. Oxumamışam, maraqlı gəldi adı da. 5-ci kitab deyə bilmirsən, yadıma saldı da bəlkə deyə bilmirəm, amma ən çox oxuduğum kitablardan biri Quran kitabıdır. Niyə oxursan Quranı? Hər dəfəsində başqa bir şeylər götürürəm oradan. Hər dəfə mənə elə gəlir ki, biz onu düzgün başa düşmürük oxuduqlarımızı. Tam fərqlidir hər şey. Əziz tamaşaçılar, bildiyiniz kimi Nazirlər Kabinetinin 21 avqust tarixli qərarına əsasən xaricdən məhsul sifariş edilməsinin qaydaları və şərtləri dəyişdirilib. Və Mover sifariş etdiyiniz məhsulların fərqli günlərdə fərqli bağlamalarla göndərilməsinin yarada biləcəyi yaratdığı problemi nəzərə alaraq tezliklə yeni ambarda saxlama xidmətinə başlayır. Ambarda saxlama xidməti imkan yaradır ki, sizin fərqli yerlərdə, fərqli vaxtlarda sifariş etdiyiniz məhsullar, aldığınız şeylər xarici ambarlarda saxlansın və Azərbaycana eyni göndərişlə göndərilsin. Misal üçün, əgər sizin Türkiyə və yaxud Amerikadan
3 farklı siparişiniz varsa, biz her 3 siparişi bir harici ambarda toplayırıq. Siz ise sayt üzerinden bağlamalarımı Azerbaycan'a gönder düğmesini sıxaraq, özünüz təyin etdiyiniz vaxtda her 3 siparişinizi eyni zamanda təhvil alabilirsiniz. Ve eğer sizin 3 bağlamanızın ümumi değeri 300 Amerika dolarından aşağıdırsa, o zaman siz əlavə vergi rüsumu ödəmirsiniz. Bir sözlə, ambarda saxlama xidməti əlavə vergi rüsumundan azad olmaq üçün çox əlverişli fürsətdir. Gözünüz və qulağınız bizdə olsun. Popumuz var, davam edir. Moverlə bir yerdə. Nömrə 1. Çün anama Cadillac hediye eləmək istəyirəm sonda mən Elvis kimi olmağım Boz binada da boy yoluma da van Belə bombadır, tələf olmadır Dışərdə qara işdə görən bratlarımız telefondadır Hamısı zvuk, yəni səsdə, efektlər, səslər, efektlər falan Hamısı belə şeyə uyğun eləyirlər, trendə uyğun da, yəni dünya Aha. trendinə uyğun eləyirlər Rusiyadakı kimi, yəni ki, xaricdəki kimi, yəni yenə də deyirəm Yəni, amma yenilik deyil də. Yəni, bu Eminem deyil, gəldi bir dənə yenilik elədi, başa düşdün, yəni o deyil də. Amma Yaşad Xosa görürsən, meyxanaçılarla da elədi, tutuzdurdu. Azərbaycan rapi yaradıblar, bunları. Ya ölüm, ya... Sən replə gör necə vətənpərvər mövzuda mahnı ifa eləmişsən ya ki, qarabağ, tarixdir. Ya ölüm. Bəli, tarixdir bu. Axı, bu mahnılar tarixdə qalmayacaq, mənim dediyim odur. Yəni, söz, məna. Səncə. Bunu başa salmaq istəyirəm Murad Bayağdan. Yəni, heç kimin xətrinə dəymək istəmirəm. Vallahi sizlə nə şəxsi gərəzdiyim yoxdur. Amma yenilik eləyə bilərlər. O beyin var onlarda, o istedad var. Azərbaycanlı kişilər, əcnəbi kişilər heç biri? Yox, heç birinə cavab verə bilmərəm. Yəni, Yolu variant bu, yoxdur. Azərbaycanlı kişilər, əcnəbi kişilər heç biri? Mən ona cavab verə bilmərəm. Mənim övladlarım, yəni... İkisi İranlıdır. Yani, yox, yox, cavab verə bilmərəm. Yaxşı. Nura, Aynurə, heç biri? Nura. Hansı daha çox olsun? Toylar, kliplər, heç biri? Kliplər. Brad Pitt, Leonardo DiCaprio, heç biri? Bu neyin iradə? Dəli sən sən. Niyə dəliyəm? Çox asan bir. Niyə belə eləyirsən? Heç biri deyilən keç. Doğrudan ikisini də sevirsən eyni dərəcədə. Leo yox, da, Brad Pitt də. Leo. Məncə də Leo. Dəli. Darren Aronofsky. Quentin Tarantino heç biri çox fərqlidirlər ha görürsən Ayda sən səni yanasan Aronofsky Gözəl səhnədə göz oxşayan ulduz bu bir personajdır pulu ilə avtoritet halına gəlmiş ulduz və yaxud heç biri heç biri sənətdən pul qazanmaq sənətə pul qoymaq heç biri ikisi də yoxdur belə variant hansını daha üstün bilirsən Yəqin sənətdən pul qazanmaq. Arıq olub Azərbaycan məşhur olmaq, kök olub dünya məşhur olmaq heç biri. Heç biri. Dur da. Qadın dostların, kişi dostların heç biri. Kişi dostların. Dur da. Aygün Kazımova, Röyə Ayxan heç biri. Yox, mən onların arasında seçim eləmək istəmirəm, heç biri. Hə, münasibətlər korlanacaq və s. Hə, nəyim, o lazım. O, cəsarət deyilən şey də var, hə? Cəsarət deyəndə ki, hər ikisi mənim üçün eyni səviyyədə olan müğayənlərdir, ona görə heç seçməyə dəyməz. Tamam, görək onda. Xəzər TV, ATV, heç biri. Tamaşaçısan. Tamaşaçı. İctimai. Okey. Gözəllik geyimlə olur, düşüncəsi, əməliyyatla olur, düşüncəsi, heç biri. Hamısı. Yox. Yox da elə bir variantımız. Valla hamısı. Hansında daha çox olmaq istərsən? Sosial şəbəkələr, televiziya efirləri, heç biri. Sosial şəbəkələr, hal-hazırda. Digital. Nura xoşbəxt qadındır, Nura xoşbəxt anadır, heç biri. Xoşbəxt qadın yəqin ki. Daha çox xoşbəxt qadınsa, nəinki xoşbəxt anasan? Yox, xoşbəxt qadın deyəndə elə mən həmişə elə deyirəm ki, mən qadın kimi, özümü ana kimi yəni,
görmüşəm. Həyat yoldaşı kimi ola bilsin. Ya bayağı deyə də balalarından yarayıb xoşbəxt olmuşsan, yoxsa həyatındakı kişilərdən? Balalarımı görmək istədiyim, yəni arzularım hələ ki o deyil deyə. Hələ gedəcək yol var. Uzun yol var. Ona görə əvvəldən onu demək istəmirəm, qorxuram. Sən niyə öz bu xoşbəxt qadın hesab edirsən, onu mən anlaya bilmədim. Uşaqlarımı istədiyim kimi böyütmüşəm, tərbiyə vermişəm, istədiyim kimi görürəm onları. Bugünkü gün onlar özləri öz ayaqları üstündə dururlar, pul qazanırlar, istədiyi kimi yaşayırlar. Sevilmişəm, sevginin nə olduğunu bilirəm, sevmişəm. Yəqin ki, bu şeylər olamıyor. Yəni, bəzi çatışmayan şeylər vardı, əlbəttə ki. Yəni, o uşaqlıqda məndə kompleksdir, natamamlıq kompleksi. Yəni, bütöv ailə olsun, bütöv ailə olsun. Yəni, uşaqlıqdan səni məhv edən bir şey var, hansı ki, özündə də alınmadı. Yəni, o artıq sən beynivi yiyən bir şeydir. Yəni, bu sənin həyatının ən böyük uğursuzluğudur, ha? Mənim, ola bilər. Çünki valideynlərimdə də elədir. Tam ailədə nə olur ki? Fərqi nədir ki? Bilmirəm, gələk olsun ki bilmirəm. Səncə tam ailədə uşaqlar daha xoşbəxt olur? Məncə. Sən elə görünür, hə? Bilmirəm, yəqin. Sən uşaqda elə gəlirdi. Bu mənim kompleksimdir, bilmirəm axı. Deyirdim ki, qoy filan şeylərim olmasın, amma atamla anam bir olsunlar yəni. Doğma atamla, doğma anam. Amma atam da evli idi, öz ailəsi var idi, anam da. Və mən hər iki ailədə özümü əlavə insan kimi hiss edirdim yəni. Ya bu qədər ağılı insan olaraq sən öz həyatında buna müvəffəq ola bilmədin. Mən buna doğrudan təəccüblənirəm. Hər şey haqqında fikir bildirə bilirsən, hər şeydən də təsəvvürün var. Çox qəribədir ki, sən buna müvəffəq ola bilmədin. Sən uşaqlarla tam ailə yaşada bilmədin. Yox, yaşada bilmədim. Çox qəribə bir haldır. Nəydən qorxursansa o şey başıma gəlir məsələsi. Buna xatir məişət zorakılığına çox dözdün. Dözdüm. Amma bir şey var da, mənim bir dənə problemim ondadır ki, mən heç bir adamda problem görmürəm. Mən həmişə ikisində də görürəm. Və özünü də qınadın. İndiki ağlım olsaydı, heç belə olmazdı. Yəni, mən onun psixoloji durumunu anlaya-anlaya başqa cür onu idarə edə bilərdim. Daha az qıcaqlandırardın, daha az danışardın, deyinərdin. Nə? Bəzi şeylərini yəni, idarə edə bilərdim. İndiki ağlınla? İndiki ağlınla. Amma başqa bir şey var. Elə olmasaydı, indiki ağlın da olmayacaqdı da. Hə, o da var.